Selam merhaba izleyiciler. Sabahınız hayırlı olsun. İyi olu ayın 21'inde. Buraxılış münasibətiylə məktəbimizin direktoru Nəsim müəllim Ayhanı dəvət edib atestatını təqdim edəcək. Ayhan sənə təbrik edirik. 11-ci sinifi uğurla başa vurdun. Atestatın rəngi nədir səncə? Qırmızı. Qırmızı ilə o birinin nə fərqi var? Qırmızı olanda qan rəngi olur, cəza olur. Qan tər töküb aldığım biri. Hə, deməli qan tər töküb almışsan. On bir il ayaq döyüb. Yolları ağartmışsan, belə gözəl məktəb olsaydı, mən də orta məktəbdə yaxşı oxuyardım. Gedə görə Nəsim müəllim kabinetdə yəqin təqdim edəcək atestatı. 9 illi atestat da oradadır. Tevşən tam orta məktəbinin şəhidlər cürşəsi. Şəhidlər ölməz, vətən bölünməz. Rufis Cicdatoğlu, Budaqov cürşəsi. Digər şəhidlərimiz Əliyev Ramin, Rofiz Budaqov, Quliyev Bədrəddin, Tivikənd şəhidləridir. Vətən müharibəsində Ordubad rayonunda şəhid olan əsgər zabitlərimizin şəkilləri bu lövhədədir. Vətən uğrunda ölən həyatın, ölüm həyatın davamıdır. Əliyev Asiman, Hüseynov Ülvi, Zeynolov Elnur, Budaqov Rufis, Xəlili Namik, Hüseynov Mətin, Babayev Şamil, Nəcəfov Vüqar, Bədəlov Seymur, Məhməd Əliyev Saday, Abdullayev İntiqam, Quliyev İlkim, Rəfiyev Ülvi, Allah şəhidlərimizə rəhmət eləsin. Sağ ol Nəsim müəllim, pedagoji kollektivi mən də səmimi qəlbdən təbrik edirəm. Ayhan 621 balına bu il uğurla 11-lik təhsil səviyyəsini bitirdi. Uğurlar sənə. Uğurlar Ayhan. İkinci qırmızı atestat da var bu il məktəbimizdə. Var, bir tanəsi də var. Xalq oğlu səkinəndə qırmızı atestat var. Bu il Türkiyənin tam orta məktəbi tam müvəqqiyyətlə 2023-2024 təhsil ilin yekunlaşdırıb. Bir daha uğurlar. Ay 29-u Bakı şəhərinə yollanacaq Ayhan. Sənə uğurlar, orada daxili bir imtihanı var. Sağ ol. Xalqına layiqli vətəndaş olsun. Qaldır atestatları. Bir dənə də şəkil çəkeyim. Durma bax, belə həm video, həm şəkil. Uğurlar.